Mirzə müəllim, əlilli sahibkarlar təşkilatı ictimai birliyi olaraq birinci dəstəkli yaşam sektoru buluşması əngəlsiz iş dünyası konqresində iştirak edirsiniz Türkiyənin İstanbul şəhərində. Və bura baxırıq, müxtəlif xalçalar gətirmişsiniz. Xahiş edirəm bu xalçalar barədə məlumat verəsiniz. Bunlar, ümumiyyətlə, bu xalçalar Azərbaycanda hazırlanıb, kim tərəfindən və ya hansı fabrik tərəfindən? Təşəkkür edirəm, Zaur müəllim. Yəni ilk dəfə, yəni bu xalçalar Azərbaycan Respublikası prezidenti yanında QHT-lərə Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə həyata keçirilmiş bir layihənin məhsuludur. Necə məhsuludur? Yəni bilavasitə əlilliyi olan insanlarımızın məhz xalça istehsalı və onun bərpası ilə bağlı emalatxanaların yaradılması istiqamətində olan layihəni dəstəkləmiş 2016-cı ildə və onun davamı olaraq artıq o layihə deməli beynəlxalq səviyyədə artıq yeni bir mərhələyə davamlılıq olaraq yəni irəliləmiş. Əslində Mirzə müəllimin layihəsi bu ilki Dövlət Dəstəyi Şurasının aldığı bu ilki layihəsi beynəlxalq böyük bir layihənin əməkdaşlığa başlanıb. Bəli. Və bu xalçalarımız bizim məhz bizim emalatxanada əlilliyi olan xanımlarımızın əl işləridir və çox sevindirici haldır ki, bu yəni bu təşrif buyurmuş iştirakçılar ki, onlar beynəlxalq səviyyədə onların qurduqları sərgilər sırasında ən çox diqqəti cəlb edən məhz bizim gətirdiyimiz eksponatlar oldu. Və bütün hər kəs doğrudan da çox belə yüksək yəni riqqətlə bəlkə də deyərdim ki, bizim bu eksponatlara yanaşdılar, yəni bizə olan bu yaradılmış bu şəraitin və bunun nəticəsini, bax bu gözəl nəticəni görüb, yəni hər bir alqış dedilər. Əminəm ki, yəni bu gələcəkdə biz bu uğurlarımızı əl-ələ verib daha da inkişaf etdirəcəyik və bu istiqamətdə Çinçinə, mənimlə addımlayan Rada xanıma, yəni, bax, burada da biz gender bərabərliyini qoruyuruq, gördüyünüz kimi. Bizim təkid deyir ki, oğlanın deyil, ər xasiyyəti, fizilətli xanımlarımız da bizimlə bərabər yəni burada addımlayırlar. Və əminəm ki, biz Azərbaycana gözəl tövbələrlə gedirik və bu özünün gözəl nəticələrini vermiş olacaq və biz dövlətimiz tərəfindən hər zaman dəstək almışıq və bu istiqamətdə daha geniş bir dəstəyə də yenə də ümid bəsləyirik və bu nailiyyətlərimizi daha yüksək səviyyədə necə deyərlər davam etdirməyimizə mənim şübhəm yoxdur. Zahir bəy, gələcəkdə bizim bir düşüncəmiz var. Əslində bura gəlməmişdən də bunu biz danışmışdıq. Burada Mirzə müəllimlə də danışdıq. Biz əngəlsiz dünya birliyinin hansısa bir formatda toplantısını Azərbaycanda keçirtməyi düşünürük. İnşallah buradan gedəndən sonra bununla bağlı dövlətimizlə əlavə görüşlər eləyəcəyik və biz çox istəyirik ki, dünyanın bir toplantıda dünyanın 15 ölkəsi sənin evində olsun və səni tanısın və bizim məqsədimiz əlillərin hal-hazırda Qarabağ savaşı zamanı əlil olanların dünyaya tanıdılmasıdır. Bizim əsas işimiz bu dəqiqə hal-hazırda. Və bir şey də diqqətə mən çatdırmaq istəyərdim ki, yəni biz eyni zamanda Azərbaycanımızın daha böyük nailiyyətlər bizə əlillərə daha böyük dəstək verməyində, yəni istəyində olduğunu hər zaman bildirməklə yanaşı. Burada bizə yəni problemlər məhz bilavasitə bizə süni olaraq Qarabağda yaradılmış olan o problemin də insanlarımızın həyatında az rol oynamadığını yəni önə çəkməyə çalışdıq ki, yəni ki, bugün sözsüz ki, bir ölkənin deyək ki, 20%-in yuxarı torpaqları işğal altında varsa, sözsüz ki, onun problemləri də olmamış deyil və bunu da mümkün qədər, yəni bizə ayrılmış o, belə deyək, zaman və belə deyək də sözsüz ki, hər yerin bir çərçivəsi var, o çərçivə daxilində bacardığımız qədər önə çəkməyə çalışdıq. Sabah, deməli, axırıncı toplantı günüdür və birinci oturumda ilk danışan Mirzə bəy olacaq. Hər halda o zaman biz istədiyimizi rəsmi olaraq daha artıq yerinə yetirməyə layiq olacaq və mən bir daha
bizim bu qatqımız üçün, bizim bura qatılmağımız üçün əməyi keçən hər kəsə təşəkkür edirəm. Deysama öz təşəkkürümü bildirirəm. Həsən Feyziyə, Aylin Çiftçiyə təşəkkür edirəm ki, bizə də bu şəraiti yaratdılar. İnanın ki, başqalarında bir sərgi salonu var, bizə iki sərgi salonu veriblər. Özünüz də gördünüz, bir o salon, bir bu salon və çox mühəllər var. Biz iki qat dəstək və iki qat diqqətlə rejiliyərlər və iki qat nailiyyətlə biz necə deyərlər, buradan yəni istədiyimizə necə deyərlə etmiş olduq. Çox sağ olun.